bir daha yararlanmaqda görür. Ermənistanda parlament seçkisi yaxınlaşdıqca partiya liderləri arasında mübarizə gərginləşir. Partiya və hərəkat liderləri seçicilərin səslərini qazanmaq üçün erməni xalqını narahat edən əsas mövzulardan danışırlar. Ermənistan xalqını isə əsas iki mövzu maraqlandırır: iqtisadiyyat və Dağlıq Qarabağ münaqişəsinin həlli. Məsələ burdadır ki, iqtisadi tənəzzüldən qurtuluş Dağlıq Qarabağ münaqişəsinin həllindən birbaşa asılıdır. Bunu Ermənistan siyasətçiləri də anlayırlar. Bu mənada mübarizədə önə çıxan 3 liderin açıqlamasını misal çəkmək olar. Ohanyan, Rafi, Oskan blokunun liderlərindən biri Seyran Ohanyan, Qarabağ məsələsində qalib və məğlub tərəf ola bilməz, kompromislər olmalıdır açıqlaması xüsusi olaraq diqqəti çəkir. Çünki iki qonşu xalq arasında uzunmüddətli sülh kompromislər əsasında həllini tapmalıdır deyən şəxs keçmiş müdafiə naziridir. Qarabağda separatizmin əsasını qoyanlardandır. Azərbaycan torpaqlarının işğalına rəhbərlik edənlərdən biri olub. Yəni bu cinayətlərdə birbaşa əl olan şəxs də anlayır ki, Azərbaycanla sülh yaratmadan Ermənistanın gələcəyi yoxdur. Bu blokun bəyanatları indi daha çox hakimiyyətin əleyhinə yönəlib. Məsələn, bu günlərdə bu blokdan belə bir məlumat yayıldı ki, münaqişəni həll etmək lazımdır və bu münaqişədə nə qalib, nə də məğlub olmamalıdır. Kompromisə gəlib münaqişəni həll etmək lazımdır. Vaxtın uzadılması və Ermənistanın mövqeyində heç bir dəyişikliyin olmaması onu uçuruma aparır. Seçki kampaniyasına aktiv qoşulan və Dağlıq Qarabağ mövzusunda ən çox danışan keçmiş prezident Levan Terpetrasyan tək siyasətçidir ki, rəsmi Bakı kimi o da münaqişənin mərhələli həll planını dəstəkləyir. O, Seyran Ohanyandan çox əvvəl anlayıb ki, Azərbaycan və Türkiyə ilə münasibətləri nizamlamadan Ermənistanın heç bir gələcəyi yoxdur. Ekspertlərin fikrincə, seçkiləri aprel savaşının ağır nəticələri ilə gedən Ermənistan prezidenti Serj Sarkisyanın isə ötən həftə sonu Dağlıq Qarabağa səfəri məğlubiyyətin acısını unutdurmağa və seçicilərin inamını qaytarmağa hesablanıb. Sarkisyan Xankəndindən erməni seçicilərinə belə bir mesaj ünvanlayıb ki, yalnız onun sayəsində Ermənistana ağır silahlar bağışlanıb. O olmasa, Qarabağ işğaldan azad edilə bilər. Bununla Ermənistanda Dağlıq Qarabağın qaytarılması barədə siyasi partiyaların, xüsusilə keçmiş prezident Terpetrasyanın aktiv siyasətinə qarşı Sarkisyan bir daha müharibə faktından yararlanmağa çalışır. Fırıldaqçıların son sığınacaq yeri kimi dırnaqarası vətənpərvərliyə sığınan Sarkisyan, iqtisadi baxımdan acınacaqlı duruma saldığı və hər il yüz minlərlə insanın tərk etdiyi bir ölkədə öz hakimiyyətini qorumağın yeganə yolu kimi Qarabağ kartından bir daha yararlanmaqda görür. Sarkisyan özünün onsuz da olduqca məhdud olan bazasının daha da zəiflədiyinin fərqindədir. Faktiki olaraq o fərqindədir ki, Ermənistan xalqı onu müdafiə etmir. Və eyni zamanda onun da fərqindədir ki, ölkədən əhalinin çıxıb getməsi, ölkənin tərk etməsi getdikcə daha da sürətlənib. Və bütün bu reallıqlar fonunda bəs nə etməli, hansı addım atmalı və necə etməli ki, öz hakimiyyətini qoruyub saxlasın. Belə olan vəziyyətdə təbii ki, o çalışır ki, müxtəlif deməli üsullardan istifadə etsin, populizmdən məşğul olsun, erməni ictimai fikrini aldatsın. Elə bu məqsədlə də onun Dağlıq Qarabağa olan səfəri baş tutub və bu səfər çərçivəsində də o növbəti, mən deyərdim ki, siyasi sayğılamalarına imza atıb. Ekspertlərin fikrincə, Sarkisyan hakimiyyətdə olduğu müddətdə default səviyyəsinə yüksələcək Ermənistan az müddətdən sonra bütün partnyorlarını itirəcək. Heç bir ölkə büdcəsinə kifayət qədər yük olan Ermənistanı illərlə saxlamaq istəməz. İqtisadi böhran şəraitində bu mümkün də deyil. Onu da nəzərə alaq ki, hazırda Ermənistanın xarici borcu ümumi daxili məhsulun 57%-ni üstələyir. 2018-ci ilə qədər isə bu borcun ümumi daxili məhsulun 62%-nə bərabər olacağı gözlənilir. Ələsgər Vəliyev, Firuzə Qurbanlı.